muhalefetim. Ben İlham Aliyev'e de, Azerbaycan'a da muhalefem, düşman değilim. Azerbaycan'da da muhalefem, işte Türkiye'de de muhalefem. Yani Erdoğan'ın da en büyük muhalefeti bana. Tamaşarcıları yakışı başa düştüler. Yani şimdi bu kansus anayasa değişikliğinde elbet herkes, ham mı Erdoğan'ın lehine olacak şeyleri eşitmiştir. Mende o yoktu. Ne olacak şimdi Efez Bey? Ben kansus yani açıram elime. Diyelim ki 3 <laughs> yıl sonra 2003 yılında mesela Prezident Erdoğan namzet olabilmeyecek. Böyle diyelim o yüzden. <laughs> namzet olabilmeyecek. Kıyamet e, bu. Anayasal bakımdan mümkün değil. Mümkün mi? değil. Çünkü anayasadaki değil. Yani hmm. anayasa dediğim tam bizi aşağı. Kanistusya. Kanistusya da değil ki bir şahıs hayatında iki defa prezident olabilir. Ne başa düşürsün? Demeli Prezident Erdoğan zamanda beni müşavir götürseydi, ben o konstitusiyaya onu yazdırmazdım. <laughs> en sade. Öyle yazdırardınız ki o daha çok... O ikiyi mi? kaldırardım, çok asan. Evet bey, o kadar sade <laughs> ki... Bizim anayasa da iki kalktı. <laughs> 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 Çünkü niye sizde kalktı? Ömür boyu Prezidentlik gelip de onun için. Sizinkinin adına ne deyilecek? Konstitusiyaya okunda seçilmiş padişah. Bir de tekrarlayayım mı? Seçilmiş padişah. Seçilmiş padişah değiller Avrupa'da. Seçilmiş padişah ben değilim. Seçilmiş kral. Bu bir deyimdi, sözdü. Demeli sizdeki düzgün oluptu, yerine oturuptu. Ama prezident Erdoğan'ın, Tayyip Erdoğan'ın müşavirleri bilikli değil. Ama onu kansuya niye koyuyorsunuz? Ben sen daima prezident olmak istiyorsun akı ben. İki defa oldun sonra kime vereceksen? Yoktu. Şimdi başına bel oldu. İki defadan sonra ne olacak? Olabilir. Anayasa değiştirende Değiş, a, esas mesele oldu. Anayasayı değiştirecek siyahı meclisteki 600 milletvekilin gerek 360 ola bunda. 360 yoktu. Neçesi var? 310'a yakını var. MHP ile beraber var. İkisi. Hı. İkisi. Şimdi demeli, Türkiye'de e, çoğu adam başa düşmüyor. Türkiye'de parlamentoda koalisyon var. Kiminle? Ak Parti, Milliyetçi Hareket Partisi, MHP. İkisi olmanca qanun çıxara bilmirlər. Cümhur İttifaqı. Cümhur İttifaqı ay sağol. Cümhur İttifaqı ilə ancaq məclisdə, Milli Məclisdə qanun çıxara bilirlər. İndi böyük məhəbətdə sizə gələk, çıxdım, ayrıldım, çıxdım Cümhur İttifaqından, Ak Parti qanun da çıxara bilər. Deməli, prezident seçiləndə də 50 artı, diqqət edin, 50 səayi, deyək 40 milyon seçki var, demə Se seç nadir biz ona seçicilə seçəcək. Onun Hı. 20 artı biri bələdə deməsi lazımdı Tayyip <laughs> bəyə. Deyə bilmədi. Kim dedi? Köməylədi. Cümhur İttifaqında millətçi hərəkat var. MHP. Deməli Tayyip bəy belə MHP sayəsində prezidentdi. MHP deyim başa düşürlərmi mənə? Millətçi Hərəkat Partisi. Parti. Dövlət Bahçəlilərin başında olduğu parti. Demək ki Tayyip bəy həm ona muhtaçdı prezident seçkisində, həm də Milli Majlisdə qanun çıxarmaqda. İndi məni çıxarddılar nə televizona? Siz biraz Tayyip Bey'in lehine, lehine deyilir değil mi? Xeyrine danışmak. Mende de ne xeyrine danışmak var ne de zararına danışmak var. Olduğu gibi kılıç gibi kesip danışıram. E, kılıcı da kim kes? Kılıç gibi keseni kim sever? Kimse evet, sevmez. Evet. Hiç mi sevmez? Valla bizim Hı -hı. evdeki kalım da sevmez. Çünkü düzgün Hı -hı. diyeni kim sever? Çünkü uşak sevmez. ama... Herhalde anayasa kabul olmayacak mı? Yok. Olmayacak. Yani. Olmayacak. Türkiye'de anayasa münakaşaları bir oyundu. Bəlkə də başını qarışdırmaq içində. 360-ı yoxdu ki axır. Necə olacaq? 50 deputat, 50 millət vəkili satılmalıdır. Satır almaq çatır. O da, da hardadır? Millət ittifaqındadır. Cümhuriyyət partisi açıqlama yaptı. İ parti Axşener açıqlama yaptı. Bir də öbürsü Kürtlərin partisi var. Hadə. Onlar da Kürlərlə qarşıdılar indi. İndi hardan tapacaq? Bir də de nə dedi? Onlar açıqlamaları yaptılar. Dedilər ki, biz sənə kömək eləməyəcəyik. Çünki sən bir oyunçusun. işin desen oyun. Ha, PKK'nın partisi olan HDP partisi de onlar da hiç vermez, belli demez. Onlar belli demesi çok çetin bir vaziyette. İndi hala ki indiki vaziyette. Dolayısıyla demek istedim ki peki ne demek istiyor? Belki o HDP dediğimiz PKK'nın partisine 10 faiz seçkilerde bariyer değil değil mi? Siz de bariyer değilsiniz. o evet, bariyer. O bariyeri 5'e 7'ye indirmek olabilir. Başka başka ağza bal atmaq. Biz şirinliyi vermək ola bilər ki, o hələ bəlli deyil, bilinmir. Onun üçün indi Türkiyədə konstitusiya tartışmaları var, münakaşası var, amma nəyə üzərində münakaşa ediləcək o bilinmir. Məni niyə çağırırlar? Mən də çağırırlar ki, indi acaba görəsən bu fərman müəllim birdən qahıf da Tayip Beyin xeyrinə bir şey deyər mi deməzmi? Onu da baxırlar ki, mən olduğu kimi konstitusiyaya aldı mə? Oxudum. Maddə-maddə. Konstitusiya bunu deyir, bunu deyir, bunu deyir. Ancaq Bu lahsanlar çox yör göstərdim. Tayip Bey nəyinə məmnidir? Tayip Bey deməlidir ki, Millət İttifaqına, yəni Meral Akşenerlə Cumhuriyet Halk Partisi başkanı Kılıçdaroğlu deməlidir ki, prezidentli idarət sistemindən çıxırıq, parlament sisteminə gəlirik desə işlər qurtaracaq. Yani Geri mi qayıtmaq? Geri qayıtması lazım. lazım. Türkiyədə Cumhurbaşkanlığı sistemi, prezident üslü idarəsi oturmayacaq, olmaz. Oturması mümkün deyil, oturmurdu. Zaten oturmuyubtu. Oturmur, olmur. Niyə oturub? Hər zaman belədir. 1 Prezident seçilmesi için bir başka partiye muhtaçtı AK Parti. Kanun çıkarmak için de başka bir partiye muhtaçtı. İndilik, koalisyon var. Tek başına nece eleyecek bunu? Ama evvelce yüzde 34 ses almıştı AK Parti. Evet be dikkat edin. Milletvekilisi de yüzde 67 idi. Prezidenti seçirdi. Başnazırı seçirdi. De. kabinet etimat evet. parlamentoda. Kabinet, yani baxın, onlar hazırlar kabineti Milli Məclisdən səs yığırdı. 4-cüsü və ən əhəmiyyətlisi, ən qiymətlisi Milli Məclisə qanun çıxara bilirdi. İndi bunlar heç birisi yoxdur. Da mən nəyini bu prezidentin idarə yani, etməkdə demokrati bu bir tarixi bir sual var idi, bitdi, mi? Demokrasi bitmədi. Demokrasi işləmir. Yəni belə işləyir. Tək tərəfli işləyir. Tayip bə indi istəyir ki, birindən qurtulmaq istəyir. MHP'den mi kurtulmak istiyor? Bir başkasını mı yanına almak istiyor? Hala o belli değil. Ama ben ona çıkışta yol gösterdim. Dedim ki benim müşavir alsanız ben size yol gösteririm. <laughs> Millet elebildi ki ben zarafet edeyim. Proqramı aparan dedi ki: "Aziz tamaşaçılar, Fərman müəllim həyatı boyunca heç bir tərəfə et eləyibdi." Gülərək də deyir, amma həqiqətə deyil. Yəni ciddən, ciddən e, deyirəm ki, əgər oğul bu problemlərdən xilas oluya bilərsə. Elə bilə, eləmək mümkündür. Erdoğan de. yeni müşavirələr götürür Azərbaycandan. Bəlkə siz də götürəcək. Məni belə götürməsi mümkündür. İndi Erdoğana çatmaq çətindir. İnam Əliyevə çatmaq, ulaşıbmaq demək mümkü mü bilmirəm. İndi mən indi tələb. Bizdə də çox çətin değil, çətindir. Çox çətindir. Bəlkə prezident <laughs> ölümlərdə və toylarda bir xəbər e, olurmu dost? aldan təntəklər ölümündən və toyundan. Hər halda olur. Olur. Bizdə 100% olur. Nədən olur? Siz deyirsiz ki, dövləti qurtaracam, hökuməti qurtaracam. Fikirlər var. Tayyip Beyə e hörmət görməyəcəm desəniz, onun qiyməti yoxdur. Ancaq bir toylarda, bir də ölümlərdə xəbər olur. Bəli. Kadir Topbaş Allah rəhmət eləsin. Rəhmətə getdi dərhal. Xəbər e, gəldi cənazəsinə. Xəbər e, verdilər və gəldilər. Bəyanat da verdilər. Ölümlərdən və ve toylardan xəbəri var. Evet,